Yanvarın 24-də Bakı Ağır Cinayətlər Məhkəməsində jurnalist Fikrət Fərəməzoğluna qarşı Masallı rayon icra hakimiyyətinin başçısı Rafiq Hüseynovun xüsusi itham qaydasında şikayəti üzrə hazırlıq iclası təyin olunmuşdur. Saat 11:00-a təyin olunmuş məhkəmə iclası Bakı Ağır Cinayətlər Məhkəməsinin sədrinin razılığı olmadığı üçün qeyri-müəyyən vaxta dək təxirə salındı. Bugün 24 yanvar 2017-ci il tarixə Masallı rayon icra hakimiyyətinin başçısı Rafiq Hüseynovun Fikrət Fərəməzoğluna qarşı xüsusi tam qaydasının şikayəti üzrə hazırlıq iclası təyin olunmuşdu. Hazırlıq iclası Bakı Ağır Cinayətlər Məhkəməsinin inzibati binasına təyin olunmuşdu saat 11-ə. Lakin Ağır Cinayətlər Məhkəməsinin sədri icazə vermədiyi üçün bugün iclas qeyri-müəyyən vaxta təxirə salındı və bildirildi ki, özləri iclasın vaxtına uyğun vaxtı seçib məlumat verəcəklər bizə bu barədə. Səbəb kimi onu göstərdilər ki, sədr bugün icazə verməyib, uyğun vaxt seçib özü Masallı rayon məhkəməsinə icazə verəcək ki, həmin gün Bakı Ağır Cinayətlər Məhkəməsində iclas keçirilsin. İtham olunan jurnalistin xanım Müfaiqə Nusrəti məhkəmənin təxirə salınmasını əsasız hesab edərək səbəb kimi göstərilən boş iclas zalının olmamasına inanmadığını bildirdi. Bizə məhkəmə saat 11-də bildirmişlər vəkillər ki, məhkəmə saat 11-də olacaq. Hakim bildirdi ki, sədir bildirdi ki, boş zal yoxdur, halbuki bütün zallar boş idi. Yəni indi sıx vaxt olan deyil də. Bütün zallar boş idi, amma yenə də saat 11-də insanların vaxtı ilə, hissiyatı ilə oynayıb bizi bura çəkdilər. Mən elə düşünürəm ki, bu məhkəmə, Masallı məhkəməsi banditizmin son, suda batan son çabalamalarıdır. Nəsə ağırlaşdırmaq istəyir bunu. Yəni, öz saxta cinayət işim örtbasdır eləmək üçündür. Masallı işi zaten geçen il qutulmuşdu bu məhkəmə Masallı ilə bağlı. Yenə də yenidən bir iş üzrə iki dəfə məhkəmə eləmək yəni ən absurd məncə işdir. Çünki hal-hazırda həbsdə olan adamı yenidən məhkəməyə verib və ittiham eləmək istəyirlər. O da ki, ən cılızlığın ən sonuncu dərəcəsidir. Yəni banditizmin son işləridir ki, nəsə ağırlaşdırsan, amma o da alınmayacaqdır. Bunlar boş şeylərdir, alınmayacaqdır. Yox, görüş icazə vermirlər, heç vaxt görüşə icazə vermirlər. Baxmayaraq ki, hamı burada dustağı ilə görüşə bilir, mən heç vaxt görüşə bilmirəm. Naməlum vaxtda təxirə salındı.